əməkdar artist Bəhrəm Bağırzadənin vəziyyəti ağır, stabil olaraq qalır. Ötən gün ərzində onun vəziyyətində ciddi dəyişiklik baş verməyib. Bunu reportda açıqlamasında mərkəzi gömrük xəstəxanası rəisinin müalicə işləri üzrə müavini Bəxtiyar Musayev deyib. O bildirib ki, Bəhrəm Bağırzadə süni ventilyasiya aparatına və ekmo cihazına qoşulu vəziyyətdədir. Təyinat üzrə müalicə davam etdirilir. Gedidəc Azərbaycanın əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yolxub. O vəziyyətinin kəskin pisləşməsi səbəbindən əvvəl müalicə olunduğu xəstəxanadan iyunun 13-də Mərkəzi Kömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Əməkdar artistin 90%-dən çox ağciyər toxumasının zədələndiyindən onu ECMO cihazına qoşublar. Bəhrəng Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın 1-ci vitse prezidenti Mehriban Əliyevanın nəzarətindədir. Xatırladaq ki, ECMO ekstrakorporal membran oksigenlenme cihazı olub, ağciyər və ürək yerinə 2-3 həftə funksiya göstərərək Mövcud olan problemin həlli üçün həkimlərə vaxt qazandıran bir müalicə üsuludur.